bezi qızdırması bizim ölkədə də çox rast gəlinən xəstəlikdən biridir. İrsi yolla keçir. Bu xəstəliyi FMF olaraq da tanınır. Aralıq dənizi qızdırması qızlarda və oğlanlarda eyni sayda görülür. Adətən 3-4 yaşından sonra ortaya çıxır. Ayda bir, iki ayda bir təkrarlayan yüksək qızdırmalı qarın ağrısı və oynaq ağrıları ilə özünü göstərir. Bu qızdırmalı qarın ağrıları adətən 2-3 gün davam edir və yüksək hərarətlə davam edir. Bu qarın ağrısı bəsit bir qarın ağrısı deyil. Bu qarın ağrısı saatlarla davam edə bilər, şiddətli və qıvrandırıcı tərzdədir. Hətta kəskin apensitlə səhv salına bilinir. Bu tutmalar, yəni qızdırmalı qarın ağrıları olduğu dönəm uşağın ümumi vəziyyəti çox ağır olur. Halsız, düşkün, iştahsız, keyfsiz olur və tutmalar dönəmində döş qəfəsində də ağrılar şikayət olaraq dilə gətirilə bilər. Oynaq ağrılarından daha çox diz və ayaq biləyində görülür. Qızarıqlıq və şişlik tərzində də ola bilər bu ağrılar. Bu tutmaların arasında, yəni ayda bir, iki ayda bir olduğu üçün boş dönəmlərdə uşaq tamamilə sağlam olur. Hər hansı bir şikayəti olmur, keyfi əhvalı yerində, yeyib içir, oynayır. Vaxtında və düzgün diaqnoz qoyularsa, müalicə edilə bilər. Və müalicə ilə bu xəstəliyin tutmalarının şiddəti və sıxlığı azaldılar. Eyni zamanda ağırlaşmalarının qarşısı alına bilər.